Hər vaxtınız xeyir. Prezident İlham Əliyevin yerli telekanallara verdiyi müsahibədə neft-qaz, enerji təhlükəsizliyi, enerji tələbatı istiqamətində verilən cavablar çox vacib idi. Səbəb-i sadədir. Şurasındakı məs 23-cü ildə artıq mən hər halda belə başa düşdüm ki, bizim qarşımızda məs enerji nöqteyi-nəzərdən çox vacib məqamlar durur və bunların hər biri öz həllini tapanlar var, öz həllini tapmaqda davam eləyirlər və öz həllini kapacaqlar da var. Düzdür, Trans-Xəzər kəməri ilə bağlı çox maraqlı fikirlər var idi. Eləcə də interkonnektorlarda və Avropaya Azərbaycan enerjisinin nəqli istiqamətində gördüyümüz işlər perspektivdə bizə çox yaxşı dividendlərdə söz verib. Sözün əsl mənasında söz verib. Və bütün bu istiqamətlərdə danışmaq üçün məsəl ekspert rəyi bizim üçün mütləqdir. Neft Araştırmalar Mərkəzinin rəhbəri İlham Şaban Real TV-də qonağımızdır. Həqiqətən hər vaxtunuz xeyir-xoh qurş gəlmisiniz. Bəlli məsələdir, ödənlərin məs prezident Əliyevinin televiziyonasından qulaq asanda sizin üçün ən vacib olan məqam enerjidir. Və ə, həm məs prezident Əliyevin də açıqlarını nəzərə alıram, həm Azərbaycan büdcəsində neftin qiymətini nəzərə alıram və artıq həm də məndə belə bir təəssürat yaranır ki, artıq qaz yavaş-yavaş nefti üstələyir və biz Avropanın deməkdir 1 nömrəli, amma hər halda Avropanın tələbatı olan ölkələrdən birnə çevrilirik. Əlbəttə elədim. Mən dünən Azərbaycan prezidenti cənab İlham Əliyevin yerli telekanallara müsahibəsinə baxarkə məs enerji sayəsində beş məqamın xüsusilə qabarıldığını hiss etdip və düzgün qeyd elədiniz. Cənab prezidentin qaz üzərində məxsus dayandı, boru kəmərləri üzərində Hansik bu nəqlə qalsa, nəqlə deyək və o cümlədən yaşıl enerji potensialı və onun Azərbaycanın gələcəkdə gətirəcəyi dividendlər həyatında oynayacağı rola toxundu. Neftdən danışılmadı. Hə. <laughs> hə? Yəni neft artıq ə, biz əgər 1846-cı ildən o tarixi ilksənayi üsuluyla qasılmış məhsulunu götürsək, bizim üçün tarixə çevrilir yəni bir hadisə olaraq. Bu normaldır. Gəlir e, baxımından hələ e, neftə çatan yox. Çatan yoxdur. Təbii ki, bu normaldır, çünki e, biri e, digərini əvəzliyir və biz o ölkələrdən iki e, neftimiz qutardı, neftimiz bitir, e, belə deyim də Hı. pesimizmə qapılmaq e, belə e, əhval-ruyəsində olmuruq. 10 il bundan öncə 2013-cü ildə Azərbaycan hansı əfval ruhiyədə idisə, Azərbaycan bir-birinin ardınca bir neçə ədən bir müqavilələr imzalayır, boruları, marşrutları demək təyin edir. Biz Avropaya lift qazımızı çıxartmaq üçün hüquqi sənədləşməni belə deyim, həyata keçirirdik. İndi üstündən 10 il keçəndən sonra yenə həmin ab havadayıq, ancaq məsələ böyük. Nəyə görə? Çünki ixrac etdiyimiz o qaz həcmlərinin üzərinə bir o qədər də gəlmək istəyimiz var. Və bu istəyi gerçəkləşdirmək üçün biz hamılıqla, mən hədiyərdim ki, sağa, sola baxmadan öz işimizi görürük. İndi isə gəlim ə, o məqama ki, məs Azərbaycan prezidenti 2023-cü illə bağlı olan ə, demək anonslar edərkən hansı məsələləri enerji sayəsində qabartdı. Ha. Hə. Bunun biri dekabrın 17-sində, yəni 3 həftə bundan öncə Buxarestdə Azərbaycan prezidentinin iştiraki ilə, o cümlədən Avropa Komissiyasının sədri von der Leyen-in iştiraki ilə imzalanan demək Cənubi Qafqazdan Avropaya ə sual 6 magistral ə, Hı -hı. kabellə elektrik enerjisinin ötürülməsi məsələsidir. Özüdə sadəcə elektrik enerjisinin deyil, təmiz elektrik enerjisinin, yəni yaşıl bunun mənbələri bu neft, mazut və qaz ola bilməz. Bu olmalıdır ə, ya ə, hidro, günəş, ya ə. günəş, ya da ki külək. Hansı ki, bunların potensialını Ə, Azərbaycanda kifayət qədər ə, böyükdür və ə, prezident ə, hətta ə, demək o verilən hansı ki dövlət rəsmiləri, hökumət rəsmiləri bu rəqəmləri ki açıqlayırlar, çox böyük bir həcmdir. Dedi onun 1/3-i olsa bizə yetərlidir. Yəni Azərbaycan ə, ə, əvvəlcə müstəqilliyi dövründə Avropaya özünün xam neftlə ayağa qalxdı. Azərbaycanında neft şirkətləri məs üstünlük təşkil edirdi. Qədbədən gələn neft şirkətləri və onlar ə, Azərbaycan rəhbərliyinin siyasi iradəsi ilə bizim əsas ixrac boru kəmərimiz Bakı-Tbilisi-Ceyhanı inşa etməklə ə, stabil ə, demək ə, Xəzərdə hansı ki qapalı hövzədir. Xəzərdə hasil edilən xam nefti Avropa bazarına və digər bazarlara çıxışını təmin etdilər. Və Azərbaycan ictimai 60% ösünün ixrac neftini, bəzən olub ki, bu 70% üstələyib məs Avropa bazarına gedirdi. Bu isə Avropalı istehlakçılarda bizə olan inamı artırdı, həm də digər vahiyyələr üçün çox yaxşı deyərdim ki, bü-övrü qaydı və Azərbaycan prezidenti də məhz həmişə bax bunun vurğuluyor ki biz sadəcə indi birdən birə Avropa üçün hansısa ə, belə deyim də ə, inam doğuracaq bir ə, enerji ölkəsi imicini ə, qazanmamışıq çünki hansısa geosiyasi vəziyyətlər əsas olaraq bizə nəzər yetirməyiblər biz 20 ildir bu yolda gəlirdik və bu yolda ə, bütün çəkinliklərə baxmayaraq biz özümüzün o imza atdığımız bütün sənədləri hamısını əməlimizlə sübut etmişik. Və təbii ki, bunun nəticəsi olaraq Azərbaycan 2020-ci ilin son günündən Avropaya qaz ixracına başladı və Avropanın ölkələrinin istəyinə uyğun olaraq və Azərbaycanın imkanları daxilində müqavilədən kənar, yəni artıq qaz həcmlərini də göndərə bildi. Baxmayaraq ki 25 illik müqavilədir və bu müqavilədə cəmi 3 ölkə yer alıb. Bu Yunanıstan, Balqanistan və İtaliyadır. Ancaq biz 2023-cü ildə təsəvvür edin ki, 2 ildən 1 gün artıq bir müddətdə artıq ixrac coğrafiyasını genişləndirə bildik. Rumıniyaya artıq Azərbaycan qazı ixrac edilir. Bunun da kommersiya müqaviləsi dekabrın 16-sında imzalanmışdı. Və ə, bu kimi ə, bax bu ab havada Azərbaycan həmçinin özünə ə, müasir dövrün çağırışları, tələbləri, istəkləri fonunda həm də diversifikasiya edir özünün ixrac imkanlarını məs elektrik enerjisi vasitəsilə bizdə bu gün biz əqonşu Ermənistan ə, istisna olmaqla və, ə, məlum səbəblərlə mm -hmm. görə bütün qonşularımızla qalsın alıq-satqısının mübadilə, ev üzrə isə elektrik enerjisinin alıq-satqısını mübadilə edirik və bizdə profitsitdir. Biz cəmi ə, təqribən 150 milyon kilovat saat idxal edirik, ancaq əvəzində əgər ötən il 1.6 milyard kilovat saat ödədirsə bu bir bu 1.9 milyard kilovat saatdan artıq bir həcm olacaq və Azərbaycan prezidenti orada da vurğuladı ki, Avropanın o inamı yox idi ki, o qabili hansı ki layihələndirilir. Qara dənizin dibi ilə 2200 metrdən dərinlikdən Hı. o Rumuniya sahillərinə çıxacaq, sonra Macarıstanə gedəcək və ümummətlə oradan tələbatə uyğun olaraq paylaşılmış şəbəkələrdən ayrılacaq. O ümumi meqavat həcmində layihələndirilmişdi. Ancaq bunu 4 dəfə ə, gücünü artırmaq təklifi ilə Azərbaycan çıxış edib. Bəli, bugünkü gün o imkanlarımız yoxdur, ancaq biz bu gün üçün deyil, biz 5 illiklər, 10 illiklər sonraya düşünən, layihələndirilən addım atan bir ölkəyik və görmüşük ki, vaxt ilə necə Bakı-Tbilisi-Ceyhan'a qarşı ə e, dedilər ki, Azərbaycanın e, yetərincə ehtiyatı yoxdur. Nə lazımdı bu 50 milyon e, ton buraxıcılıq qabiliyyəti olan boru kəməri inşa edilsin. Sonradan e, məlum oldu ki, bu təkcə Azərbaycan deyil, həmin ki, Xəzərdə, Xəzər ətrafı ölkələrdə e, neft hasil edir. Hamısı hər üç ölkə, Türkmənistan, Qazaxstan və e, Rusiya bundan yararlana bildi və ümumilikdə bağ e, indik dövrə, yəni söhbət 2010-cu ildən başlayaraq e, həmen həcmlər deyirəm, 50 milyon tondan artıq tranzit nefti gedib. Hər ilinə e, 4 e, 4.5 e, 5 milyondan artıq e, həcmdə biz tranzit neft ötürürük. Necə ki, e, biz o magistral kəmərləri çəkəndə biz başqa fərqli ölkələrdən fərqli olaraq dedik ki, bizim magistralımız, bizim infrastrukturumuz digərləri üçün, üçüncü tərəf üçün bağlı deyil. Bizimlə dost olan, bizə Hı. yaxşı münasibət bəsləyən və Avropa qərb bazarlarına öz xammalını çıxartmaq istəyən ölkələr üçün biz daim əməkdaşlıqda açığız və bu əməkdaşlıq ona gətirməlidir ki, iqtisadi əməkdaşlıq, siyasi, mədəni əlaqələrin güclənməsinə və yeni iqtisadi coğrafiyanın cızılmasına yol açmalıdır. Görürsünüz? Həqiqətən reallıqda perspektivlər çox böyüdü. Prezidentin bir məqam var idi, mənim diqqətini cəlb elədi. Sitat kimi onu istiram oxuyum. Beynəlxalq olan şirkətlər ilk növbədə məsələnin iqtisadi tərəfindən nə vaxt sərmayə qoymaq, nə vaxt genişləndirmək lazım olmasına baxırlar. Yəni beynəlxalq inkişaf etdirlərindən onların 5 il sonra lazım olacaq layihəyə milyardlarla sərmayə qoyacağını gözləməyə düzgün deyil. Buna görə də biz burada öz strategiya təsəvvürlərimizi. İndiyə qədər bu məsələdə heç vaxt yalınmamışıq. Tərəfdaşlarımızın iqtisadi imkanları və iqtisadi siyasəti ilə uzlaşdırmağa çalışdıq və indi bu istiqamətdə işləyirik. Bu məqamı oxudum və dərhalda bir rəqam <coughs> yadıma qalıb, söhbət 2,6 trilyon kubmetr qazdan gedir. Bəli qaz ehtiyatına. Qaz ehtiyatına və ə, neft neft məsələlərinə baxanda mənim yadımda da 94-cü ildə nəçə şirkət vədi və həqiqətən də bu şirkətlərin köməyi ilə biz neftin istehsalına başladıq. Bəli, hasilatın hasilatın dadı olsa başladıq və indi isə məndə belə bir təəssürat yaranır ki, qaz məsələlərində gəldiyi də Azərbaycan özü sözün əsl mənasına öz qazlıq sahib çıxır və özü öz yəsidir deməcənap prezident Qaslov ağlı 3 maraqlı Hı -hı. mesaj verdi. Bunlardan birincisi ən diqqət çəkəni ondan ibarət idi ki, artıq Azərbaycan və tərəfdaşları başda BP şirkəti olmaqla demək Azəri Çıraq Günəşli neft yataqlar blokunun dərin hissəsində yerləşən, daha doğrusu dərin qatlarında yerləşən Hı -hı təbi qaz laylarının işlənməsinə ə, başlayırlar və hər şey alansa bu 2024-cü ilin sonuna qədər reallaşa bilər. Mm -hmm. ə, bilməyənlərə xatırladım ki, ə, Azərbaycan çox nadir ölkələrdən biridir ki, 1994-cü ilin 20 sentyabrında Ə, xarici şirkətlərlə ilk neft müqaviləsini imzalayanda o sadəcə həmən ə, demək yataqların ə, xəritəsini, yəni ə, dənizin dibindəki ə, xəritəsini ə, müqavilə sahəsini onlarla razılaşdırmayıb, həmçinin onun dərinliyini göstərib. 3500 metrə qədər olan hissədə onlar ə qiymətləndirmə qi quyuları, hasilat quyuları, qasib və o layların resurslarını bazara çıxarda bilərlər və onu da Azərbaycanla bölüşürlər. Həmen dərinlikdən aşağıda, təqribən 4000 metrdə ə, təbii qaz layıları var. Məsələn, indiyərsən, Azəri çəqqünəşildən səmt qazı çıxır və Azərbaycan energetika nazirliyinin biz hesabatlarına baxsaq, orada göstərilib ki, bu günə qədər, yəni 2023-cü ilə qədər təqribən 203 milyard kubmetr sent qazı çıxarılıb. Ancaq bunun, bunun 150 milyard kubmetrə yaxını neft quyularına o light təzyiqini saxlamaq üçün vurulur. Yəni bütün dünyada, ə, deyərdim ki, ə, bu texnologiya bir prosesdir. Ə, ancaq ə, bir də var, burada təbii qaz var. Yəni onun dadı, Üzü. onun qiyməti Yə. tam başqadır. Hı -hı. Bunun üçün də yeni müqavilə gərəkdir. Ə, və çox yaxşı ki, məs həmin şirkətlər Hansı ki bizim ilk neftimizi, eee, müstəqillik illərində xarici bazara çıxartmaq üçün ə, səylərini birləşdiriblər. Hı -hı. İndi səylərini birləşdirirlər və bizim təbii qaz resurslarımızı artırmağa və mövcud, ə, demək platformalarda hansındakı artıq neft quyuları dayanır, Hı -hı. onları ə, təsəvvür edin ki, oradan aşağı qaz quyuları və ə, bir müddət sonra, bir müddət sonra ə əsəri çıraq günəşli neft bloku adlanacaq neft qaz bloku. Çünki oradan hələ 2050-ci ilə çək neft hasil ediləcək və nə qədər müddətə qaz hasil ediləcək, onu göstərir. Rusiya-Ukrayna müharibəsi də elə bir şərait yaratdı ki, bu halda Azərbaycan qazı, ümumiyyətlə Azərbaycan enerji daşıyıcılarına Avropada çox böyük tələbat var plus başa düşmək mümkün idi ki, tək Azərbaycan bütün Avropanın enerji daşıyıcıları ilə təmin edə bilməz. Bu normaldır, başa düşürük. Amma ikinci tərəfdən Transxəzər qaz kəməyi ilə də bağlı müəyyən fikirlər səslənir, bəyanatlar verilir və prezident Əliyev də bu istiqamətdə danışdı və düzdür, bilmirəm, səhv eləyə bilərəm. Məndə belə bir təəssürat yarandı ki, bizim Transxəzər qaz kəməyində marağımız var. Amma ikinci bir tərəfdən bu işin startı üçün də hansı bir növbəti qüvvə lazımdır ki, bu iş başdasın və biz də buna qoşulaq. Ə, bu kəmərlə bağlı Ceno Prezidentin xüsusi ilə dayananda bunun üzərində və sağdan, soldan, şərqdən, qərbdən, cənubdan, şimaldan deyilənlərə çox tutarlı cavab verdi. <coughs> Mənim ürəyimdə nə keçənlər vardı bir ekspert kimi cənab prezident bunu e, siyasi lider kimi mən deyərdim ki, ifadə etdi. Çünki, eee, indiyənə qədər e, bəzi məsellərə şox e, e, səthi e, yanaşılırdı. Əsasən də bu e, demək Qərbdən olan baxışlardı. E, i̇kinci bir tərəfdən də onun tam diametral fərqi olaraq e, Rusiyadan və İrandan olan baxışlardı. Mm -hmm. Məsələnin kökü isə bundadır ki, o boru kəmərini ə tutaq ki, ə, çəkdiniz. Hə. Kimsə çəkdi. Lap Azərbaycan çəkdi. Dedi ki, bəs Azərbaycandan sonra sən keçala gətirdilər. Hə. Axı bir 20-30 milyard kubmetr gətirilməli idi. Bizim 16 milyardımız var. Onda özümüzün qaz yataqları var axı. Abşeron çıxır, ə, ümid var, Babək var, ondan sonra ə, digərləri gəlir. Yaxşı, ə, bunun ə, yanında onda bir paralel boru kəməri ə, çəkilməlidir. Hı -hı. Bunun pulunu kim verəcək? İkinci bir tərəfinə Türkmenistan indi öz resurslarını Çinə yönəldi. Ha. Bəs onun üçün yeni qaz resursu, yəni yataq açılmalıdır ki, və bunda da Avropalı istehsalçılar əmin olmalıdır ki, stabil bu tax ki, 25-30 il ondan alsınlar. Ancaq ona da Türkmenistan adını matmır ki, hasilatın pay bölgüsü saz işində qərb şirkətlərini buraxsa. Öz quru sərhədindən kənarda heç bir riski bölüşmür. Deyir ki, bəli, Hı -hı. biz siyasi dəstək veririk. Ancaq bu satan və alıcı arasında olmalıdır. Necə ki vaxtilə Bakit Plus Şeyxana 1998-ci ildə həm Özbəkistan, həm Qazaxstan öz siyasi dəstəyini hə. vermişdi. Yəni o prezidentlərin e, demək məlum e, görüşdə imzaları var. Bu bizim üçün biz bunu qiymətləndiririk, ancaq onlar riskləri bölüşdürmədilər ki. Biz də o cür Transxəzərə özümüzün siyasi dəstəyimizi veririk. Reallaşan alıcı-satıcı buyurun. Şə başlayıq və biz ondan sonra sizə vozlaşaq. Bəli. <laughs> Minnətdaram Cəlilxanəm, çox sağ olun, şərəhə görə. Sağ olun. Uğurlar. Salamat olasınız. Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şaban Real İntervidə qonağımız idi. Salamat qaldı əsas olaraq.